Bəli, bayaq da söz verdiyim kimi dedim ki, bugün xına olacaq. Əfsanə xanımın xınası. Amma bu xınanın təməli çoxdan vardı. Əfsanə məndən xahiş etdi ki, mənim anam yoxdur. Gəl xınada mənim anamı əvəz et. Lalın dilini anası bilər qızım. Mən sənin dilini hardan bilim? Mən olsa sənin xınanı yaxaram. Xeyir duanı verərəm. Allah anana rəhmət eləsin. Bu gecə sənin xınandır və çalışacağam. Çətin də olsa, mən bu gecə gülümsəməyə çalışacağam. Mən bu gecə səni gözəl görmək istəyirəm. Heç istəmirəm sən dağılayasan. Xınaya gedək. Gidik. Əziz tamaşaçılar, hal-hazırda yanımda gəlinimizin rəfiqələri var. Gəlinimizin deyəndə əslində həm də bəyimizin rəfiqələri var və onlar öz jestika dillərində, öz mimikaları ilə, əlləri ilə təbrik göndərirlər. Hər halda çoxunuz anlayacaqsınız, anlamayanlar da yəqin ki, mənə xanımlardan bir nəfər var, o kömək eləyəcək. Xoş gəlmişsiniz, həmişə xınada, həmişə toyda. Kimə söz verim? Allah xoşbəxt eləsin. Deyir ki, hər şey qıt olarda, hər şey yaxşı olacaq. İnanıram buna. Yəni 100 il yaşayacaq bir yerdə deyir. Sən də görüm. Al ki, əfsanəni qalibi təbrik eləyirəm. Deyir ki, deyir ki, uşaqlı, yəni uşaqlar olsun, çoxlu-çoxlu uşaqlar olsun və şəstəcələr və xoşbəxtliyə arzulayıram. Təşəkkür edirəm. Xoşbəxt olsun, hər zaman bir yerdə. Çox sağ olun. Necə bu çevrəni tapmışsan? Valideynlərin sayəsində? Bəli, bəli, onların dostları, tanışları var. Yəni, ona görə anamdır. Bəli, bəli. Bəs sən necə? Mənim yoldaşım. Həyat yoldaşım, bəli. Necə evlənmirsən bəs? Necə anlaşmırsan? Sevginin dili olmur deyirlər düzdür. Örgətdi mənə. Harada tanış olmuşsunuz? Eyni kollecdə oxumuşum. Eyni kollecdə? Elə bir şey var? Bəli, o rəssamlıq fakültəsindəyim, Alakabeliya üzrə oxuyurdum. Orada tanış oldum. Kim kimi birinci gördü? Kim birinci aşıq oldu? Mən. Yox. Mən. Gəl görüm bura, bu nə danışır? Nə dedin, necə anlattın? Danışa bilmədim ki, çünki onun dilini başa düşmürdüm. Yazdım. Nə yazdın? Məktub yazdım. Nə yazdın? O mənə yaxınlaşırdı, nələrsə deyirdi və mən başa düşmürdüm. Mən də onu başa düşmədiyimi yazdım. Ona xoşum gəldiyini yazdım və onun dilini başa düşmədiyimi istəsə örgənə bilərəm. Elə yazdın, səndən xoşum gəlir? Elə yazdım, səndən xoşum gəlir. Əslində o deyirdi, dostları tərcümə edirdi, səcə mən başa düşmürdüm. Bəlkə demirdi, haradan başa düşmürdü? Onsuz da başa düşmürdü. Yuxarıdadır, çağıraq desin. Buradadır. Bəli. Sonra demədi zaman-zaman ki, sən mənə aşıq olmuşsan, sən mənə... Yox. Elə şeylər demədi? Yox, hal-hazırda məni məndən çox sevir. Bu qədər yalana necə inandırıb səni? Necə bacarıb onu? Ola bilər. Yaxşı, onları anladım. Danılmaz həqiqətlər sırasına keçək. Valideynlər necə reaksiya verdi? Razı olmadılar. Bəs sən nə edin? Mübarizə apardım. Yəni, nə ilə mübarizə apardın? Heç kimə getmədim, yəni dedim, onu istəyirəm. Neçə il getmədin? 4 il. 4 il elə də çox müddət deyil. Yəqin, valideynlərin də yumşaq adam olub. Başa düşdülər. Mən səbirsiz deyim, yaxşı eləmişsin. Çox sağ olun. Əsas odur ki, sevdiyinə getmirsən. Bəli. Və bir də nə deyim? Nə deyirsin? Səni kişi də anlamır, çox qəşəm bir şeydir bu. Allah hamınızı xoşbəxt eləsin. Çox gözəl bir gecədir. Mən gündüz kövrəlmişəm, duyğulanmışam, qeyri-adi hisslər yaşamışam və birazdan da xınaya hamınızı gözləyirəm. Yaxşı.